Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Filippində hərbi təyyarə qəzaya uğrayıb. Axaras xəbər verir ki, Filippin baş qərargah rəisi general Sirlito Sobehana hərbi təyyarənin Sulu vilayətindəki Xolo adasına enməyə çalışarkən qəzaya uğradığını bildirib. Qəza yığında araşdırmalar davam edir. Bugün şəxsən Qarabağdakı silahlı qarşıdurma zamanı erməni birləşmələri tərəfindən iki rayonun minalanmış ərazilərinin xəritələrini Azərbaycan tərəfinə təhvil verdim. Öz növbəsində Azərbaycan 15 hərbçisini sərbəst buraxdı. Bu fikirləri Rusiya sülhməramlı kontingentin komandanı general-leytenant Rüstəm Muradov bir qrup erməni hərbi əsirin təyyarə ilə İrəvana təhvil verilməsindən sonra mətbuata açıqlayıb. Türkiyə Azərbaycanla yanaşı Mərkəzi Asiya ölkələri ilə də hərbi əməkdaşlığı genişləndirir. Şura bəyannaməsi Mərkəzi Asiya ölkələrinin diqqətini cəlb edib. Qazaxıstan və Özbəkistan Türkiyə ilə birgə hərbi təlimlərə və birgə hərbi texnika istehsalına üstünlük veriblər. Ankara, Qırğızistan, Türkmənistan, hətta Tacikistanı da unutmayıb. Türkiyənin Orta Asiya üzrə xarici siyasət prioritetlərini şərh edən politoloq İlxan Şahinoğlu Müdafiə naziri Hulusi Akarın bir neçə gün əvvəl Qırğızistana və Tacikistana səfər etdiyini xatırladıb. Məlum ki, Qırğızistanla Tacikistan arasında münasibətlərdə sərhəd gərginliyi var. Son insidentdə hər iki tərəfdən itkilər olmuşdu. Ona görə də Hulusi Akarın Qırğızistandan sonra Tacikistana səfəri doğru strategiya idi. Əks halda, yəni Hulusi Akar Qırğızistana gedib Tacikistana getməsəydi, Düşənbə bunu Ankaranın tərəflərdən birini dəstəkləməsi kimi qiymətləndirə bilərdi deyə politoloq vurğulayıb. Şahinoğlu Qırğızistanın yeni prezidenti Sadır Japarovun ötən ay Türkiyəyə səfər edərək həmkarı Rəcəb Tayyib Ərdoğanla görüşdüyünə diqqət çəkir. Onun sözlərinə görə Qırğızistanın Türkiyənin hərbi və maliyyə dəstəyinə ehtiyacı var. Türkiyə hər ikisini təmin edəcək. Bunun əvəzində Ankara Qırğızistandakı Fətullah Gülen tərəfdarlarının Türkiyəyə iadə edilməsini istəyir. Sadır Japarov ölkəsində Gülen tərəfdarları ilə mübarizə aparacağını vəd edib. Bundan sonra Hulusi Akar Bişkekə gedərək Qırğız həmkarı ilə geniş fikir mübadiləsi apardı. Akar Tacikistanda olarkən bu ölkə ilə də hərbi əməkdaşlığı genişləndirməyə hazır olduğunu bildirib. Qırğızistan kimi Tacikistanın da Türkiyənin hərbi dəstəyinə ehtiyacı var. Bu ölkələri Əfqanistandakı xaosa qarşı bülgə mübarizə birləşdirir. Mərkəzi Asiya ölkələri Taliban hərəkatının Əfqanistanda yeni-yeni məntəqələr ələ keçirməsindən olduqca narahatdırlar. Taliban Mərkəzi Asiya ölkələrinin sərhədlərinə yaxınlaşıb. Türkiyə hərbçiləri ABŞ və digər NATO ölkələrindən fərqli olaraq Əfqanistandan çıxmayacaq, Kabil hava limanını qoruyacaq. Bu mənada Türkiyənin Əfqanistanda oynadığı rol Mərkəzi Asiya ölkələrinin də maraqlarına cavab verir. Bu arada Türkmənistan Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına qayıdacağını bəyan edib. Politoloq hesab edir ki, bu da Türk Birliyinin və Türk Dilli Dövlətlər arasında inteqrasiyanın xeyrinədir. Rusiyanın bəzi ekspertləri ondan narazıdırlar ki, Kreml Azərbaycanda və Mərkəzi Asiyada boşluq yaradıb və bundan Türkiyə öz məqsədləri üçün məharətlə istifadə edir. Bu boşluq deyil, hadisələrin doğru istiqamətdə inkişafıdır. Kreml buna qarşı nə edə bilər ki? Azərbaycan və Mərkəzi Asiya ölkələri dili, kökü və dini bir, Türkiyə ilə sıx əlaqələr qurmaq, təhlükələrə qarşı birgə mübarizə aparmaq istəyirlər. Rusiyanın yeganə dərdi isə bu ölkələri özündən asılı vəziyyətə salaraq tədricən vassala çevirməkdir. Özünə hörmət edən heç bir dövlət vassal olmaq istəmir. Ona görə də bölgə ölkələri Rusiyanı deyil, Türkiyəni seçirlər deyə İlxan Şahinoğlu vurğulayıb. Vətən müharibəsində torpaqlarımızı düşmən işğalından azad edən qəhrəmanlar sırasında Daxili İşlər Nazirliyinin daxili qoşunlarının xüsusi təyinatlı döyüşçülərinin də xüsusi rolu olub. Reportun xəbərinə görə daxili qoşunların xüsusi təyinatları Murovdağ, Kəlbəcər, Füzuli, Cəbrayıl, Xocavənd, Hadrut, Şuşa döyüşlərində bir çox igidliklər göstəriblər. Onlardan biri Qarabağ ordeni ilə təltif olunmuş mayor Nurlan Məmmədovdur. O daxili qoşunların ən saylı hərbi hissəsinin Kobra xüsusi təyinatlı dəstəsinin komandiridir. Döyüşlərə Füzuli istiqamətindən qoşulan Məmmədov Şuşanın düşməndən azad olunmasına göstərdiyi şücaətləri ilə yadda qalıb. Reportun əməkdaşı Məmmədov ilə söhbət aparıb. O 44 günü vətən müharibəsində qazanılmış qələbədən Şuşa döyüşlərindən danışıb. Ən çətin döyüşlərimizdən biri elə Şuşanın azad edilməsi uğrunda gedən savaş idi. Düşmənin müəyyən texnikası ilə üz-üzə gəldik. Biz az sayda 15-20 nəfərlik qruplara bölünmüşdük. Şuşada ermənilərin 110-120 nəfərlik şəxsi heyəti üstümüzə gəldi. Biz onlara elə döyüşdük ki, elə bildilər böyük dəstə və taborla gəlmişik. Bizdə o qədər güc, iman var idi ki, onları qorxmadan, usanmadan məhv etdik. Qeyd edək ki, Məmmədov 1983-cü ildə Qərbi Azərbaycanın Uluxanlı kəndində anadan olub. 2008-ci ildə Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının XTD-də xidmətə başlayıb. Bir müddət sonra zabit olmaq üçün Daxili Qoşunların o
orta ixtisas hərbi məktəbində təhsil alıb. Məmmədov həmin məktəbi fərqlənmə diplomu ilə bitirib və daxili qoşunlarda müxtəlif vəzifələrdə çalışıb. Məmmədov Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə Qarabağ ordeni, Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, Şuşanın azad olunmasına görə və hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalları ilə təltif edilib. Rusiya Balkan yarımadası və yaxın şərqdəki strategiyasına görə Qaradənizə böyük əhəmiyyət verir. Radar sistemləri Qaradənizə əhatə edən Rusiya üçün ən böyük təhdid Ruminiyanın Agis Aşur raketdən müdafiə sistemidir. Axaraz xəbər verir ki, bunu Türkiyənin yeni Akit nəşrinin köşə yazarı Çetin Çetinər qeyd edib. Digər tərəfdən Rusiyanın Türkiyənin sahib olduğu S-400 hava müdafiə sistemlərini öz məqsədləri üçün istifadə etməsi ehtimalı isə NATO-nun ən böyük narahatlığıdır. Belə ki, NATO Türkiyənin S-400-ləri Qaradənizdə tətbiqindən Moskvanın bu sistemi öz maraqları üçün istifadə edə biləcəyindən narahatdır. O bildirib. Yazar əlavə edib ki, Gürcüstan və Ukraynadan başqa Qaradənizə çıxışı olan bütün ölkələrin alyans üzvü olması Moskva üçün böyük problem yaradır. Digər tərəfdən Rusiya Qaradənizin NATO dənizinə çevrilməsinə icazə verməməkdə israrlı görünür deyə Çetinər bildirib. İl yarımlıq fasilədən sonra nəhayət ki, toyların keçirilməsinə icazə verildi. Amma eyni zamanda COVID-19-a yoluxanların sayında da 2 dəfə artım müşahidə olunmaqdadır. Yenidən məhdudlaşdırıcı tədbirlər tətbiq oluna bilərmi? Yeni Sabah xəbər verir ki, Bütün Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri millət vəkili Qudrat Həsənquliyev moderator az əməkdaşının bu sualına belə cavab verib. Təəssüf ki, qonşu ölkələr Gürcüstan, İran və Rusiyada virus tüğyan etməkdədir. Əgər virusa yoluxanların sayı sürətlə artmağa başlasa, təxirə salınmadan məhdudlaşdırıcı tədbirlər tətbiq olunmalıdır. Rəsmi statistikaya görə 5000-ə qədər insanımız bu virusdan həyatını itirib. Epidemiyanın yaratdığı iqtisadi, sosial-psixoloji çətinlikləri bir kənara qoysaq belə, hər bir insanın həyatı heç nə ilə müqayisə edilməyəcək qədər dəyərlidir. Həm də hər bir itki bir ailənin, bir nəslin faciəsidir. Vətəndaşlarımız gözləməməlidir ki, Allah zor eləsin, başlarına gəlsin, sonra təhlükənin ciddiliyini və itkinin ağırlığını başa düşsünlər. Sosial və iqtisadi çətinliklərə dözmək olar, amma ailə üzvlərimizi, yaxınlarımızı qorumaq üçün tələb olunan bütün gigiyenik və digər qaydalara ciddi əməl etməliyik. Pandemiya elan olunan gündən prezident dəfələrlə bəyan edib ki, vətəndaşlarımızın sağlamlığı bizim üçün hər şeydən üstündə. Tarixdə epidemiyalar sonuncu 1916-20-ci illərdə yayılmış İspan qripi 10 milyonlarla insanın həyatına son qoyub. Bu bəlaya qarşı ən effektli mübarizə vaksin olunmaqdır. Dünyada vaksinlərin ədalətli bölüşdürülməsi ümumiyyətlə vaksin uğrunda qırğın getdiyi bir zamanda bizim çoxlu sayda vətəndaşımız peyvənd olunmaq imkanı olduğu halda səhlənkarlıq edir. Şükürlər olsun ki, artıq ölkəyə kifayət qədər həm də fərqli ölkələrdə istehsal olunmuş vaksinlər gətirilib. Sadəcə qalır ki, vətəndaşlarımız yüksək şüurluluq və mütəşəkkilliyi nümayiş etdirib peyvənd olunsunlar. Bir misal çəkim, bu yaxınlarda YouTube üzərindən yayımlanan Alman televiziyalarında divinin hazırlanması reportajına baxdım. Almaniyadan imkanlı şəxslər peyvənd olunmaq üçün öz yaş qruplarının növbəsinin çatmasını gözləməyən Rusiyaya gəlir və 1500 avro ödəyərək peyvənd olunurlar. Hələ mən yol, yaşayış və digər xərcləri kənara qoyuram. Budur şüurlu və yetkin insanların həyatlarına verdiyi qiymət.